maraqlıdır. Ərzaq qiymətlərindəki ucuzlaşma Azərbaycan bazarına da təsir göstərə bilərmi? BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı dünyada aylıq olaraq ərzaq qiymətlərinin müqayisəli statistikasını verir. Son hesabatına görə 2022-ci ildə müqayisədə 2023-cü ildə qiymət səviyyəsi orta hesabla 13% aşağı olub. Dekabr ayında dənli bitkilərin qiymət indeksi artıb. Xüsusilə düyü qiymətlərində artım müşahidə edilir. Bu da Hindistanın düyü ixracının məhdudlaşdırma tədbirlərindən sonra oldu. Düyü qiyməti demək olar, hər ay artır. Düyünün qiyməti il ərzində 21% yüksəlib. Ancaq bu indeksin müxtəlif komponentləri var, məsələn tərəvəz yağlarında 1,4% azalma var, şəkərin qiyməti noyabr ayı ilə müqayisədə dekabrda 16% aşağı düşüb. Buna baxmayaraq, ötən ilin dekabrı ilə müqayisədə təqribən 15% daha yüksəkdir. Ət qiymətləri indeksində də 1%-lik eniş müşahidə edilir. Ət qiymətləri ötən ilin dekabrı ilə müqayisədə 2%-ə yaxın azalıb, ekspert əlavə edib ki, bu qiymətlər Azərbaycan bazarına da təsir göstərir. Bunun üçün 9 aylıq müddət tələb olunur. Çünki bu, hazırda bircə qiymətləridir. Bircalarla müqavilələr bağlanır. Daha sonra çatdırılma şərtləri və müddəti 6-9 ay çəkir. Qiymətlərə təsirin müddətini İqtisadiyyat Nazirliyi hesablayıb. Azərbaycanda ilk dəfə olaraq 2023-cü ilin noyabrında qiymətlər 0,2% azalıb. Bunun da əsas səbəbi 0,4%-lik ərzaq qiymətlərinin azalmasıdır. Güman edirəm ki, biz bu müddət ərzində ərzaq qiymətlərində azalmanı müşahidə edəcəyik.